Bunlar mənə ayaq vermək istəmir. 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 Çay gətirir, araq vermək istəmir. Çay gətirir, araq vermək istəmir. Bunlar mənə ayaq vermək istəmir. Çay gətirir, araq vermək istəmir. Çay gətirir, araq vermək istəmir. Bunlar mənə ayaq vermək istəmir. Bunlar mənə ayaq vermək istəmir. Saxlamışam bu nurlanı oyunda. Var babalı, min nefi var boyunda. Birinci resmi şey de vardı bunda. İsteyirəm uşaq vermək istəmir. İsteyirəm uşaq vermək istəmir. Hey, gələk bunu deyəydim qalın saqlan. Qoçaq gələk söhbət edin qoçaqla. Elxan sənin işin yoxdur uşaqla. Soruşmuşam bayaq vermək istəmir. Bunlar mənə dayaq vermək istəmir. Ah, heç özüm də bilmirəm ki neyini. Hədəmə ayrı eləmə o xazandan incim. Gəldim bura o xazayla təşliyim. Amma mənə maraq vermək istəmir. Şair mənə maraq vermək istəmir. Sənlərin baxın bir. Sənlərin barışmağına baxın bir. Sarkisyanın dalışmağına baxın bir. Bizimdir Qarabağ vermək istəmir. Bizimdir Qarabağ vermək istəmir. Kim ögit? Can qoyub türnir oxtalarda bir ay. Can qoyub türnir oxtalarda bir ay. Qışqırım sabah stoxtalarda bir ay. Yatıram astam oxtalarda bir ay. Yatıram astam oxtalarda bir ay. Kıvartıdan toza vermek istemin. Kıvartıdan toza vermek istemin. Yoxdur mənim sirdaşım. Sözümü yadında saxlayır yaddaşım. Orxan sən o ata dediğim qardaşım. Sən üçün qanacaq vermek istemin. Sən üçün qanacaq vermek istemin. Bunlar mənə ayaq vermek istemin. Bunlar mənə ayaq vermek istemin. Bunlar mənə ayaq vermek istemin. Bilal mənə ayaq vermek istemin. Bunlar mənə ayaq vermek istemin. Çay getirir araq vermek istemin. Çay getirir araq vermek istemin. Çay getirir araq vermek istemin. Bunlar mənə ayaq vermek istemin. Bunlar mənə ayaq vermek istemin. Ləzzət eləmir bu sür məqam görəndə. Bunları belə şirin kəlam görəndə. Qanacaqdan deyən atamı görəndə. Qalxı beş oturacaq vermək istəmir. Qalxı beş oturacaq vermək istəmir. Bunlar mənə dayaq vermək istəmir. Mən Naxçıvanın qardaşı, Naxçıvanın ordu varını dedim mən. Bu şairin istedadı dedim mən. Simistoy sinanın adını dedim mən. Bundan da varaq vermək istəmir. Azər bir göy varaq vermək istəmir. Əmir qırmızı varaq qırmızı. Hamı tanıyır Arunlu Arif məni. Bu qafiyyə səlif müəllif məni. Bu qafiyyə dəqiq müəllif məni. Min kağızı getirib duaşıb məni. Min göy verib gətirib duaşıb məni. Yüz kağızda qıraq vermək istəmir. Yüz kağızda qıraq vermək istəmir. Bunlar mənə ayaq vermək istəmir. Sinov gedirsiz sadığın sözü üçün. Gözünüzdən düşdü kesiz gözü üçün. Xana bax pul qazanır özü üçün. Böyük qardaşa hal vermək istəmir. Böyük qardaşa hal vermək istəmir. Bunlar mənə ayaq baxma söhbət edirlər gəliz. Bunlar baxma söhbət edirlər gəliz. Mən bunlarla nəzür danışaram təmiz. İstədiyimi almalıyam 100%. Nə fərqi var tuta vermək istəmir. Nə fərqi var tuta vermək istəmir. Bunlar mənə ayaq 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 vermək istəmir. Sənsə səliyim malizə. Day demirəm harda nəzür ya nəzə. Sən o qədər söz deyirsən gizgizə. Heç kim sözmə qulaq vermək istəmir. Heç kim sözmə qulaq vermək istəmir. Səndən soram deyir Elxan Xırdalan. O dilindən hələm çıxmayıb yalan. Diday boğ mən təm gəsürə bax. Hələ vulkanı dağ vermək istəmir. O cür vulkanı dağ vermək istəmir. O cür vulkanı dağ vermək istəmir. Mənlər mənə ayaq vermək istəmir. Bunlar mənə ayaq vermək istəmir. İstəyirəm mən, yaxşı diyən adamı səsləyirəm mən. Bir saatdır bulsam.
hamısı gözləyirəm mən. Amma qönsə dodal vermək istəmir. Amma qönsə dodal vermək istəmir. Bunlar mənə ayran vermək istəmir. Hə, bunlar mən bilən duman yatızdırır. Araq hamısını piyan yatızdırır. Oğul odu kəlməsinə qar yatızdırır. Dalaşan adama bıçaq vermək istəmir. Dalaşan adama bıçaq vermək istəmir. Bunlar mənə ayaq vermək istəmir. Amma qazının qabağında tək qalmışam. Axırı yaxşı olar xəyala qalmışam. 2-200 litr kola almışam. Bir uduşlu qapa vermək istəmir. Bir uduşlu qapa vermək istəmir. Ən yaxşı desəm mən sənə acadıyam. Sən düşünmə ki məni acadıyam. Mən Orxandan istədiyimi alacağam. Tutaq verir, tutaq vermək istəmir. Tutaq verir, tutaq vermək istəmir. Aşıq bizim meyxanaya gəlimsən. Həyatda da səhnədə düşmənimsən. Gəlimsənsə axıracan mənimsən. Heç kim əsrini sal vermək istəmir. Kim əsrini sal vermək istəmir. Bunlar mənə ayaq vermək istəmir. Bunlar mənə ayaq vermək istəmir. Bunlar da özünə sənətkar deyil. Hansı gəlib Orxana həmkar deyil. Qardaş hansı şair ki təkrar deyil. Millət ona maraq vermək istəmir. Millət ona maraq vermək istəmir. Bunlar